Binəqədi rayonu ərazisində Dövlət Yol Polisi Şöbəsinin əməkdaşlarıyla birlikdəyik. Avtobus dayanacağında avtobusların hərəkətinə mane olan iki sürücü aşkarlanıb, hal-hazırda onların barəsində tədbir görülür və digər tədbirlərimiz də davam etdiriləcək. Əsas insanların rahatlığını təmin etmək, hərəkətə mane olan sürücüləri aşkar etmək və bir növ marifləndirmə məqsədilə bu tədbir həyata keçirilir. Salam əleyküm. Yol patrul xidməti inspektoru sizdə. Salam əleyküm. Qanunsuz parklamaya görə cərimə olunacaqsınız. Bəli? Bu boyut maşını ona görə saxladım. Adı soyadınız nə idi? Gəlib Salahov. Maşına nə olmuşdu? Tribo işləyirdi, ona baxırdım. Kapotum. Bəli, kapotum açıq idi, gördünüz. Aydın. Mən hələ qədər saxlanıram. Nişanlı tərsiz zonasında saxlayıb, bir də taksi fəaliyyətlə bağlı. Səhətlər təqdim olsun, inzibatı protokol yazılacaq. Yoldaş inspektor, bu gənclərə niyə saxlamısınız? Piyadalar üçün təyin olmamış yerdən yolu keçdiklərinə görə saxlanmışdı. Təxminən nə qədər olar o məsafə? Bura bizim yanımıza qədər. 10 metr olar. Bəli, bəli. Buradakı nədir yoldaş? Vətəndaşlar, gənclər, hə? Tələsirdilər. Nə idi bu? Bu nədir? Piyada keçidi. Bəli. İstifadə eləmək lazımdır ya yox? Bəli. Bəs nə oldu? Tələsirdi ona görə. Mən də tələsirdim. Heç olmasa sənə imkan verməzdi. Mən dedim və qulağa asma. Onda cərməni kimə deyəcək?